Salam, bugün sizlərlə 15 mart 2026 ikinci buraxılış imtahanını incələyirik. Yenə ilk 13 sual sadə düşmüşdü. Vuruqları ayırmaq, yəni müxtəsər vurmanın ən sadə yolunla vuruqları ayırmaq. X-in yerinə 3 qoymaq, trapesiyanın sahəsi, çoxluq, yenə vuruqları ayırmaq. Burada ortaq həddi, kiçik həddi önə çıxarmaq. Yəni iminli müxtəsər vurma düsturunu bilməsəz də çıxara bilərdiniz. Yəni sadəsi düşmüşdü. Kombinezon permutasiya ilə bağlı xırda hesablama, yəni birləşmələr nəzəriyyəsinin ən birinci etapıyla bağlı hesablama. Keçən dəfə modulun işarəsi düşmüşdü. Bu dəfə isə trigonometrik tənliyin işarəsindən bağlı sual salmışlar. Yəni işarə sualı həmişə olur. Üstü tənlik formada da düşür, üstü funksiya formasında da düşür. Burada isə çox sadə, yəni üstünə hansı ədədi yazanda hansı ədəd alınır şəklində düşüb. Diaqonalın sayını da soruşa bilər, uzunluğunu da soruşa bilər. Burada daha sadə sayını soruşub. Ehtimal nəzəriyyəsi, ehtimal istənilən bir şeydən nəsə seçə bilər. Burada çoxluğun içindən çoxluq seçib. Bu daha rahatdır. Yəni çox da belə qeyri-adi nəsə düşünməmisiniz. Elə A ilə B-ni çəkmisiniz, içindən seçmənin ehtimalını tapırsınız. Seçirsinizsə kombinezonla seçməliydiniz. Bu x, y-in müsbətliyi, mənfiliyi rüblər, yəni həmişə bilməli olduğunuz bir şeydir. Bunu hələ dua etməlisiniz ki, yazılı sualda bir şey salmayıb. Yəni sizdən nəsə tələb eləyib, bal filan qırmır. Elə hazır verir, oradan bilanşaq sırazı yazır. Sinus, kosinus, tangens, kotangensin üçbucaq üstündə işarəsi. Artıq burada düstur bilməzsiniz. Orada cəm və ya hasil düsturunu soruşurdu. Amma burada iki qat bucaq düsturu və ya dərəcəni azaltma düsturunu soruşur. Hansıyla yaza bilsəz, ikisindən də doğru cavab alınır. Yazardınız. İlk 13 sual belə idi. Yəni sadə hissələrdən idi. Bu dəfə prizmanın yan səthinin sayısı. Bu həmişə belə olurdu uşaqlar. Ya prizma, ya piramida bunların ya yan səthini soruşur, ya həcmini soruşur. Yəni sadə sual idi. Bu kilometrin, yəni uzunluğun, yolun hesablanmasını həmişə salırlar artıq ki, yəni riyaziyyatı həyata tətbiqi ən birinci elə yol, sürət zamanıdır da. Bunu bilməlisiniz. Yazılıya salıblar, uşaqlar yox, kodlaşmaya salıblar. Yəni doya eləməlisiniz ki, yazılıya salmayıblar, kodlaşmaya salıblar. Loqaritma ilə bağlı 2 dənə sual olur. Bu əvvəllər də belə idi. Siz düşünməyin ki, birinci zona 2 dənə deyildi, sizdə 2 dənədir. Amma əvvəlki illərdə belə idi. Loqaritmaya 2 sual olur. Biri loqaritmik tənliyi olur. Bax, gördüyünüz kimi, biri loqaritmik tənliyi olur, biri də sadəcə loqaritma ilə yerin özünüz fikirləşirsiniz ki, bu hansı ədəddir? Bu qədər sadə, yəni. Burada bərabərsizliyin təkcə birinin həllidir. Nə modul bərabərsizlikdir, nə modul bərabərsizlik sistemidir. Yəni, ən sadə bir şey salıblar ora. Bu da 5 dənə kodlaşdırma sualıdır. Çətin deyildi. Maksimum siz çaşa bilərdiniz. Burada loqaritmada tənliyin kökünü birbaşa loqaritmanı tapıb dayana bilərdiniz. Yəni, maksimum burada 76-da çaşa bilərdiniz. Son 7 dənə suala baxaq. 79 həmişə danışdığımız konus gördük, kösə papağı, kösə papağında həmişə PRL, RL deməkdən yorulmuşduq, gedib başqa şey yazmışsınız orada. 80 sadə düşünən, yəni bunu 5-ci, 6-cı siniflər, 5, 6, 7, 8-ci siniflər düşünərək tapa biləcək sualdır da. İndi həmin an imtahanda düşünmə ehtimalınız nə qədərdir bilmirəm, amma düşünərək, heç riyazi savad olmasa belə düşünərək tapa biləcəyiniz sual idi. Bu sistem tənlik qururdunuz x, y, 81. 82 çevrədir, bunu dedik. Mütləq toxunan kəsənin xassəsi düşür. Bir dənə toxunan, bir dənə də kəsən verilib də. Xassəsini yazmalıydınız. Burada 2 dənə düz bucaqlı, üç bucaqlı. 90 alfa-beta oxşarlıq. 2 dənə düz bucaqlı, üç bucaqdan oxşarlıq qrup bu məsafəni tapa bilərdiniz. Bu da rahat bir şeydir. Sadəcə düşünərək 5, 6, 7, 8-ci sinifdən yaza biləcəyi sualdır. 84-cü sual. Mən sizi anlayıram. Siz deyirsiniz ki, mən imtahanda indi həm düstur öyrənək, həm də düşünək. Riyaziyyat da budur. Həm düsturu bilməlisiniz, həm də düşünməlisiniz. Ona görə 84-cü sual, məsələn, sırf düşünməkdir. 82-ci sualda düsturdur. Yəni, hərəsi bir cürdür də. 85-ci sualda düşünərəkdən və düstur bilərəkdən, ədədi silsən düsturu bilərəkdən yaza bilərdiniz. Burada, yəni, bir dənə yazılılardan bir dənə sizi çətinə salacaq bir şey, hətta yazılıdan mənə görə çətinə salacaq bir şey yox idi. Yazılıdan harada çaşa bilərdiniz ki? Çaşmamalıydınız. Bir dənə çaşdırıcı sual dediyim kimi 76-nın axırında çaşa bilərdiniz. Bir də yazılıdan baxın, 79 çox sadə idi. 81 çox sadə idi. 82 çox sadə idi. 84 çox sadə idi. O biri 3 haqqında da biraz fikirləşməliydiniz. Bildiniz nə? 80, 85, 83 haqqında fikirləşməliydiniz.